Ağsaqqal olmayıb hər ağsaqqaldan, yaxşılıq gözləmə şər ağsaqqaldan. Məsləhət almağa pir ağsaqqaldan, zərgərəm yanına gəlmədim, of. Göydən yerə bir od düşsə, səninkidir yanay kasıb. Heç bir yerdə sən yazığa deyən yoxdur, canay kasıb. Zəhmət zillətin səsisən, qara damın tüstüsüsən, yayda günün istisən, qışda buzda donay kasıb. Səni görmədim gülər üz, məskənindir dəri həmdüz, işləyirsən gecə gündüz, yoxdur sən anay kasıb. Gözündən qanlı yaş axdı, ürəyində dərdin çoxdur, heç yerdə hörmətin yoxdur, heç olmasa qanay kasıb. Bu xəbər zərgərə çatdı, var devlətin bir arvaddır, o da sənə divan tutdu, baş daşın yonay kasıb. Evin viran qalsın ay mərdim azar, keçmiş bəyin xanı şəhəri kimi, İstərəm ağzının dadı qoyulsun gürzə ilanların zəhəri kimi. Səni xeyir görmə heç bir deynindən, ilahı ağlını alsın beynindən, öləndə libasın çıxsın əynindən, yorulmuş qatırın yəhəri kimi. Bu yazıq zərgəri az odlara yağ, neynəyirəm məndən dolanmır uzaq, canından xəstəli çıxmasın heç vaxt, mənim ürəyimin qəhəri kimi. Mən Mərdimazar şeirin yazanda paxıllar yolumu kəsdi. Dedilər, biz də bir sinifik. Niyə Mərdimazarlara şeir yazmışsan, paxıllar qıraqda qalıb. Dedim, bəli, yaddan çıxan siz də yaddan çıxmazsınız. Allah Teala bu paxıllığı sizə pay verib. Sizi də nəzər alaram, sizə də şeir yazaram. Götürdüm paxıllar haqqında belə bir şeir yazdım. Gecə diş ağrısın, gündüz gözləri dərdinə qarısın, başı paxılın. Vaxtlanmasın qonşu malını saymağa, gündən müşkül olsun, işi paxılın. Paxılın dini yox, nə də imanı, bir Allahdan kəsiləydi gümanı. Yandırar zəmini bağı boşdanı, yığılsa bir yerə beşi paxılın. El içində düzülqarı olmasın, əkdiyi ağacın barı olmasın. Nə qədər qazansa varı olmasın, heç kabab görməsin, şişi paxılın. Onu ağlamağa el tapılmasın. Tabutun qaldıran əl tapılmasın, qəbrini qazmağa bel tapılmasın, qalsın aralıqda nə işi paxılın. Paxıllığı xəstəlikdir canında, gəzir damarında, gəzir qanında, zərgər sənə keçər durma yanında, istər qadın, istər kişi paxılın. Bəli, paxıllar məndən inciməsinlər, paxılların payını verdi. Şeir doğulur anadan, şairlik gəlir Allahdan. Onu bilməz naşın adan, şairlik gəlir Allahdan. Şeir özü bir sərvətdir, mindən birinə qismətdir. Şeir özü ibadətdir, şairlik gəlir Allahdan. Şeir ot deyil biçəsən, ağac da deyil əkəsən, su deyil ki içəsən, şairlik gəlir Allahdan.